Elmi tədqiqatlar göstərir ki, doğum sonrası uşağı ilk bir saat içində ananın döşünə qoymaq, ananın uşağın bir otaqda olması və uşağın istədiyi zaman süt əmə bilməsi həm anaya, həm uşaq üçün faydalıdır. Burada ana üçün faydalar nələrdir? Ana uşağa daha çox bağlanır, ananın sütü daha tez gəlir və daha çox əmələ gəlir. Uşaq üçün isə faydaları onlardır ki, uşaq anaya daha çox bağlanır, əmməyi öyrənir və psixoloji cəhətdən anayla çox daha isti münasibətlər olur.